Bugün müzakirə olunan məsələlərdən biri də pensiya yaşının aşağı salınmasıdır. Hətta bu məsələ Milli Məclisin keçən plenar iclasında da müzakirə olunub. Belə ki, deputat Qüdrət Həsənquliyev əlilliyi olan şəxslərin hüquqları haqqında qanuna dəyişiklik layihəsinin ikinci oxunuşda müzakirəsi zamanı söyləyib ki, Azərbaycanda orta ömür çox aşağı olduğu üçün pensiya yaşını aşağı salmaq lazımdır. Azərbaycanda pensiya yaşı aşağı salına bilərmi? Bununla bağlı son xəbər Aza danışan deputat Azər Badamov bildirib ki, Milli Məclisin plenar iclasında əlilliyi olan şəxslərin hüquqları haqqında qanunun müzakirəsi zamanı pensiya yaşının aşağı salınması ilə bağlı təklif səsləndirilib pensiya yaşının qaldırılması əmək və əhalinin sosial müdafiəsi naziri Səlim Müslümov olanda əmək pensiyaları haqqında qanunda edilmiş dəyişikliklərə əsasən həyata keçirilir.